özünde geldiler. Merhaba, açtılar, deport elədilər. Almanya polisinin siyasi mühacir alverində və saxta sənəd hazırlamaqda şübhəli bilinən azərbaycanlıların saxlanması ilə nəticələnən əməliyyat barədə Almanya mətbuatında məlumatlar dərc olundu. Spiegel qəzeti yazır ki, Almaniyanın federal polisi qaçaqmalçılığa qarşı mübarizə tədbirləri çərçivəsində ölkənin 6 əyalətində 38 mənzil və ticarət obyektində axtarış aparıb. Noyabrın 14-də isə rəsmi rəqəmlərə görə Almaniyadan Azərbaycana 61 azərbaycanlı deport olundu. Məlumata görə, deport olunanların bəziləri siyasi fəaliyyətlərinə və buna görə baskılara məruz qaldığına görə, bəziləri iqtisadi, sosial problemlərə görə, bəziləri də sağlıq probleminə görə Almaniyaya mühacirətə gedənlərdir. Əldə etdiyimiz məlumata görə Almaniyadan Azərbaycana deport olunanlar noyabrın 17-də ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə çağırılaraq saatlarla dindiriliblər. Həmin şəxslərdən biri də Xatirə Əliyevadır. Deportasiya olunmuşuq Azərbaycandan. Bura deportasiya olunmuşuq, onunla bağlı çağırmışıq. Almaniyanın həm şəhərindən deportasiya olunmuşuq. Hansı müddətdə idi siz Almaniyada yaşıyırsınız artıq? Biz 2018-ci ilin iyunun 18-də gitmişik Azərbaycandan. 14-ünə qədər də orada yaşayırdı. Gecə elə bir yatdığımız yerdə gəldilər. Mərhaba, açdılar, deport elədilər. Almaniyadan deport olunanlar dindirilmə zamanı psixoloji təzyiqlərə məruz qaldıqlarını bildiriblər.